Azərbaycan ordusunun bölmələri tərəfindən cəbhənin Ağdərə istiqamətində həyata keçirilən xüsusi əməliyyat nəticəsində Ermənistanın silahlı qüvvələrinə məxsus hərbi kolon pusquya salınaraq məhv edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Stat: Ağdərə Papravənd marşrutu ilə hərəkət edən bir komandir, bir rabitə avtomobili, şəxsi heyət və sursatla dolu 2 ədəd KAMAZ maşını və qoşqusunda top olan 3 ədəd Ural maşını tamamilə məhv edilib, deyə məlumatda qeyd edilib. Cəbhənin Tərtər istiqamətində Azərbaycan ordusunun bölmələri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində düşmənin hərbi infrastrukturuna ciddi ziyan vurulub. Düşmənə endirilən artilleriya zərbələri ilə Ermənistan Silahlı Qüvvələrinin 10-cu Dağıtıcı Diviziyanın Tanaşen kəndində yerləşən 7-ci Dağıtıcı Alayının qərargahı, əskər kazarmaları, sursatla dolu avtomobil texnikaları və digər hərbi infrastrukturu dağıdılıb.